gözəl məsəl üçün nitqi var. Savadı yoxdur, şəri savadı yoxdur. Amma gözəl nitqi var. Məsələn, götürə bilər tərcümə olunmuş möhtəbər hədislər və yaxud da ki, Quranın tərcüməsi və yaxud da ki, hər hansısa bir mövzularla məsəl üçün, 1 saatdır, 1 saat 40 dəqiqəlik, saat yarımlıq mövzunu diski oxuya bilər. Şərt deyil, iminlə o tərcümə eləsin, desinlər ki, falan ki, yox, şərt deyil. Yəni, hər hansısa bir bilənin tərcüməsidir, yoxlalı, möhtəbərdir, o gözəl nitqin oxuması nədir, qardaşlar? O da dəvətdir. Yəni, Şeyx Hüseyin Rəhməhullah 3 üsulun şərhində də biz kesin dedik ki, yəni, dəvətin şəraiti, məcəli böyüdür. Yəni, kim bacarır dərs deməklə, kim bacarır malı ilə dəvət eləsin? Hətta bəzi insanlar var ki, onların susmağı nədir, qardaşlar? Dəvət. Hətta bəzi hallar var ki, həmən bəzi insanların susmağı nədir? Özü dəvət. Çünki onların yəni, danışmağı, səbirsizlikləri və yaxud da ki, tutam ki, bir toplum camatdır, bu gün o tərəfdən, yəni sənin rəyində olmayan, belə deyək, hər hansısa bir məsələ tapdı, gətirdi ki, tutam ki, filan əməl imandan filan məsələsidir. Və sən də yox, onu nipraf çıxarmadın, getdin, sən də sələfin kökündən bir dənə çıxartdın ki, bax ki, sələf deyir ki, iman söz bir deyil, etiqat əməl olmasa da olar. Hə, amma sələfin sözüdür. Zahirən o sözün müqabilində bu söz kimin sözüdür? Yox, yəni əgər kimsə desə ki, yox, əməl imandandır və sən dəlil gətirsən ki, yox, əməl imandan deyilir, dillə bir də etiqat bəs eləyir. Hə, zahirən ki, bu söz kimin sözüdür? Murciələrin sözüdür. Amma baxmayaraq ki, sələflərdən deyənlər olub. Ancaq müasir günümüzdə təhlildən sonra, yəni bəzi müasir alimlərin yəni araşdırması və ya ki, o məsələlər insanları murciə apalır deyənə, məsələləri qapadıblar. Yəni məsələlərin elə bir sədd edirəyə babından, yəni fitnəyə, fəsadə aparan qapını kəsməkdən ötəri, yəni bu söz murciələr sözü, qutardı getdi. Ona görə bəzi hallar var ki, qardaşlar, yəni dəvətdən, dəvət fürsətindən maksimum dərəcə yararlanmaq lazımdır. Deməli, Abdülvahab Rəhməhullahın dövründəki qardaşlar dedi ki, dəvət üslubu nədən ibarət idi? Xırda-xırda risalələr. Yəni, o, Abdülvahab Rəhməhullahın özünü seçdiyidi. Abdülvahab Rəhməhullahın özünü seçdiyidi və bu, o demək deyil ki, Abdülvahab Rəhməhullah dəvət eləmirdi. Xeyr, Abdülvahab Rəhməhullah o yazıları kəndlərə, başqa-başqa torpaqlara, diyarlara göndərdi. Amma özü gecə gündüz nədə idi? Dəvətdə idi. Çünki elə insanlar var ki, qardaşlar, o danışanda başa düşür. Elə insanlar var, qulaq asanda başa düşür. Elə insan var, oxuyanda başa düşür. Elə də elə deyil. Yəni, kimin hansı üslubla yəni, dəvət çatdırmaq olursa, hamın borcu nədir? Dəvət eləmək. Və Abdülvahab Rəhməhullah qardaşlar, deməli, öz dəvətində məhz bu cür kiçik risalələrlə başladı və Abdülvahab Rəhməhullahın kitablarından bir neçəsinin adını kim deyər? Misal üçün, Kitab-ı Tovhid, Kəşf-i Şübhət, Nəvaqidül İslam, Üç Əsal, yəni Qavadülər və bütün bunlar hamısı Abdülvahab Rəhməhullahın risalələrdir. Yəni, bu risalələrin içində baxsa, həqiqətən görərik ki, bu bir dənə kitab-ı tovhidi ki, onlara nisbətən biraz həcmi çoxdur. Ancaq qalan risalələr nədir, qardaşlar? Xırda-xırda risalələr. Niyə görə ki, insanlar çox qulaq asmaqdansa, çox oxumaqdansa, qısa bir şey oxub tovhidi neynəsinlər? Düzgün anlasınlar. Çünki bugünkü günümüzdə həqiqətən də tovhidin başa düşülməsi bir tərəfdən niyə cahillər tərəfindən çətinləşib? Çünki, qardaşlar, Peyğəmbər s.ə.v vaxtında, Abdülvahab Rəhməhullahın dövründə onlar salihləri, abidləri, zahidləri Allaha şərik qoşurlar. İndiki dövrdə kimləri qoşurlar? Fasiqlər, zındıqlar, ömür boyu qüsur almayanlar, namaz bilməyənlər, şikəstlər, xəstələr. Elə də elə deyil. Yəni, fərq də orasındadır. Əgər o salih, bütün baxın, görün, hansı insanların, yəni şərik qoşulması bu ayda, baxın, risalələrə baxın, bütün alimlər deyir ki, hətta Allaha yaxın olan mələk, peyğəmbər, Allahın seçdikləri peyğəmbərlər, salih insanlar. İndi bugün gördüyümüz Mir Möhsün ağa hansındandır? Allah bilir. Falan bir dağa baba piridir, nəm dağ baba piridir, nə piridir? Baba piri. O hansındandır? Dağ, qaya. Biri dəvət verir, biri nə bilim günbəzli dəvət, biri nə bilim ortası deşik, biri nə bilim pir. Biri sanki bu pir ancaq nalıq işinə baxır, vergilər azad edir.
vergi çox gələr, gəlsən pirədən təvaf eləsən insan, vergilə gəlir. Biri nədir brengindir, böyrəkdə qardaşları onu göstərir. Hamısı dəlli idi qardaşlar bunlar. Yəni sağlam insan əgər oturub fikirləşsə ki, onlar əməlli başlı oyun oyuncağın içindədirlər. Əgər siz böyrəkdən daş sala bilirsə, qara dərin əvin kəpatını sağlada bilirsə, bu da klinikalar nəyə lazım? Bütün bunlar hamısı qardaş ki, biz gülürük. Niyə görə? Çünki biz əlhəmdə Allah sonra bizi o palçığın içindən çıxardıq. Biz artıq şükür olsun Allah ki, o şirkin nəslindən təmizlənmişik. Və biz ona görə onları eləncə çirkli görəndik, amma şimdi onlar zalətin dibindədirlər. Ona görə, bax, bu ülkü günümüzdə, ona görə qardaşlar, dəvət daha da olmalıdır, daha da artırılmalıdır, dəvəti daha da artırmaq lazımdır. Çünki insanların halı da o insanların halları içində deyildir. Və sonra qardaşlar dedi ki, Abdülvahab Rəhim Allahın dövründə, əlbəttə ki, bu ülkü gündə çıxan Vahabi sözü heç də təzə söz deyil. Kimin vaxtından başlayır? Abdülvahab Rəhim Allahın öz dövründə. Yəni, Abdülvahab Rəhim Allah ilkin mərhələdə artıq öz dəvətini başlayanda artıq müəyyən məsəb təsbikçiləri, təqlidçiləri var idi ki, görəndə ki, insanlar artıq Abdülvahab Rəhim Allahın yanına gedib meyillənlər, başlarlar onu yeməyə, dəşkələməyə, böhtanlar atmağa. Hətta müəyyən kitablar da yazdılar ki, vahabilərə rədd və s. Amma əslində, vahabilərə rədd deyəndə, bugün tam ki, kimcə deyir ki, siz vahabisiniz. Nədə istəyəm edirlər? Deyir, vahabilər deyir ki, Allahdan başqa kimi istəmir. Quran başı nəqo deyil. Bəm Quran başqa nəqo ailə dindirmir ki, Allahdan başqa kimi istəmir. Ailə, həmin ailə deyil. Məgər vahabilərin boyunu atdıqları, əgər vahabi varsa da, boyunlarını atdıqları ki, onlar deyilər ki, ancaq Peyğəmbərdir, ancaq Allah. Bəs Quran nədən? Quran nədən danışır? Ona görə hər o dövrdə belə onların insanları, Abdülvahab onun dəvətdən qarşı çağırdıqları, üsulları qardaşlar, heç də Quran dövrdən istifadə eləmizdilər. Onlar, Abdülvahabı və yaxud onun arasına gedən insanları qübbələri dağıtmaqlarını və yaxud da ki, o İranda, nə bilim, Kərbalda, Nəcəfdə, orada deməli, Əli Həsən və digər sahabələr, Əhl-i Beytin və sahabələrin üzərində olan günbəzlər demək olar ki, qızıldan və zəhərətdən idi. Və onlar onları söküb aparırdılar. Yəni, onları olan ittihamlar bundan ötürdü ki, baxın, yerlə yüksən elədilər. Hətta demir ki, o qızılın, o qəbrin üstünə qoyulmağa nə faydası var ki? Nə qədər kəsirin üstün zamanı var? Tam ki, bax, bugün götür, get, məhərəm ayında hansısa bir ailə get, bax, gör, Mir Möhsünün qəbrin üstündə və ya hansısa bir firdə, gör, küllü miqdarda pullar yığılır. Vergisi yox, nalogu, qeydiyyəti yox. Hara yığılır, yox. Və Mir Möhsünə lazım bunlar. Və əlbəttə ki, bütün bunlar bir daha da onu göstərir ki, yəni dəvətdə qardaşlar, yəni atılan böhtanlar və hətta digər əhl-i sünnəyə qarşı olan şübhələrə insan yəni meyil olmalı deyil, yəni ora tərəf yönəlməli deyil, əksinə öz dəvətinə əzmli olmalıdır. Çünki bütün bunlar hamısı insanları haqq yoldan, necə deyilər, yayındırmaqdan ötürür. Hətta bugünkü günlərdə də görürsən ki, kimlərsə ki, məhzəb damatı adından çıxış edirlər, onlar ilk öncədən tofildən danışmırlar. Onlar ilk öncə insanları məhz sələfiyyə keçmişdəkilərin yoluna qaytarmağa çalışırlar. Ki, gəl Əbu Hanifənin yoluna, İmam Şafii məgər deyir, sən Şeyx Albaniyə ittiba elə bilirsən, Əbu Hanifə niyə ittiba eləmişsən? Daha başa düşürmür ki, Şeyx Albaniyə ittiba eləmək kimi ittiba eləməkdir? Şeyx Albani. Şeyx Albani ittiba eləmək, Əbu Hanifə, İmam Şafii, İmam Malik ittiba eləmək deməkdir. Çünki müasir alimdə alimlərin elə bir fikri rəyi yoxdur ki, dörd məhzəbdən qıraq. Elə belə deyil. İkinci dörd məhzəb qardaşlar, onlar ədqidə etibarlı hamısı eyni məhzəb. Onların ədqidə məhzəbinin aralandı heç vaxtı problem olmuyor. Yalnız Əbu Hanifə rəhməhullah iman məsələsində əməllər imandan olmaması məsələsində düzü ixtilaf olur. Qalan bütün məsələlərdə əhl-i sünnə dörd məsələ arasında nə var qardaşlar? İttifaq var. Əsma sifətdə, uluhiyyədə, rübiyyədə və digər əqidə məsələlərdə. Və onlar həmin insanlar keçən dəfə bildirdi ki, onlar insanları deməli xurafada sürükləməkdən ötəri bir daha müasir müsəlmanlar, yəni bu ülkün də, yəni Şeyx Albani, Şeyx Hüseymin, Şeyx Ünbaz, Şeyx Soğuzan və digər alimlərə ittiba ilə şəxsləri, yəni azdırmaqdan, düz yoldan, sələf mənəcəni çıxartmaqdan ötürü onlar hara yönəldilər?
keçmişə. Və onlar bu malimlərə deyil, onlara güya iqtibə eləyəndən sonra artıq əqidə məsələlərində də, yəni şəfayədə digər məsələlərində salsırlar neynəsinlər? Salsırlar onları həmən yoluna yönəlsinlər. Yaxşı, indi, sonra biz qardaşlar, deməli, dərsin özünə başladıq və qeyd elədik ki, Şeyx Fovzan Həfzəhullah, deməli, yuhəli dərs deyil, Şeyx Fovzan Həfzəhullah, deməli, Navahullah İslamdə ilk öncə İslamdan başa salır və bildirir ki, İslamın tərifini gətirmişdir. Yaxşı, İslam sözünün mənası nə deməkdir, qardaşlar? İstisləm, yəni təslim olmaq. Nə ilə, necə təslim olmaq? Tovhidlə, yəni Allah sana tovhidin qəbul eləyib təslim olmaq sonra itaat ilə boyun əmək sonra, qardaşlar, şirk və onun əhlindən uzaq olmaq. Yəni elə belə, mən müsəlmanım dedi, amma bütün günü müşriklərlə, müşrikləri sevir, müşrikləri oturur durur, onları müdafiə edir, onları tərəfkeşli edir, onların dinlərinə inkar eləmir, bəyənir, xoş deyir, onların adətlərinin dalınca getməyə, belə necə deyərlər, nəzət alır, yəni onunla başqa bir cür yaşayır. Hə, bu müsəlmansız sayılır. Yox, müsəlmansız sahib. Onun ya Şeyx Fovzan Həfzəhullahın gətirdiyi tərif də ondan ibarət için, o deməli Allah Subhanahu taalaya, yəni tövhidlə təslim olmaq, Allah tövhidlə təslim olmaq və ona itaətdə olmaq, yəni əmrlərinə itaət eləmək və qanadlan çəkilmək və şirk və onun əhlindən olmaq, uzaq olmaq. Hətta o şirk olan əhli onun ən yaxınları olsa da belə. Yəni keçən dərsimiz təxminən, yəni bu idi. Yaxşı, indi keçək. Tədə dərsində Bismillahirrahmanirrahim Elhamdülillahi Rabbil Aləmin Və salatu və salamu alə əşrəfil əmliyə və al-mursəlin Seyyidinə Muhammedin Və alə əlihi və səhbə əcməin Allahümə yəssilə əmri Və şirəhli sadri və ahlul uqtədən min lisəni yəhtəhə qovli Allahümə əllimnə mə yənfəunə Və anfa'nə mə ləmtənə İnnə kən fələlim həkim Allahümə beynənə haqqə haqqən və rzuqnə ittibə'əhu Və beynənə batilə batilən və cümləmin Və biz keçən dərsimizdə qardaşlar Şeyx Fovzan Həfzəhullahın Navahullah İslam, yəni İslamdan çıxaran əməllər barəsində müqəddimənin yəni əvvəlindən danışmışdır və bu gün də qalmışdır müəllif davamında və müəllif qeyd edir ki tovhid hansı ki Allah Subhanahu taala insanlara əmr edib O, deməli, tovhid əhli olmaq, deməli, müşriklərdən uzaq olmaq və onların şirk onun əhlindən uzaq olmaqdır. Çünki bunlar hamısı tovhidə, yəni silən, tovhidi pozan yəni əməllərdir. Təxminən burada qalmışıq. Və şeyx edir ki, İslam. İslam dediğimiz kimi onun İslam'a daxil olmaq şərtləri olduğu kimi və ondan da çıxmaq nəyi var qardaşlar? Şərtləri var. Və şeyx edir ki, İslam onun özünün pozan amilləri var. Yəni İslamın pozan amilləri var. Və deyir, hərdən ola bilər ki, insan İslam'a girsin, ancaq deyir, orada elədikləri bəzi əməllər uzbaqından bildiyi halda və bilmədiyi halda İslam'a nə edə bilər? Və buna görə insana vacibdir ki, yəni bu İslamdan, İslamı pozan amilli əməllərini eləsin, öyrənsin. Öyrənsin. Çünki o öyrənməsin, tərk edə bilər. Bilə bilməz. Şeyx İmam Buxari rəhməhullah səhih kitab bölməsinin səhih hədislər toplumunda qeyd edir ki, bəbu aləl müqabilə qul vəl əməl. Elm sözdən və nədən qabaq? Elm söz və əməldən qabaq. Deməli, insan nəyisə əməl eləməkdən hökmən birinci eləməlidir. Bilməlidir. Əgər insan hansısa bir əməli şirk olduğunu bilmirsə, bu əməli İslamdan çıxdığını bilmirsə, bilmir ki, bu əməl insanı İslamdan çıxada bilər. O insan ondan qoruna bilər. Əgər sən düşmənini tanımırsan, bilmirsən düşmənin üstüvə silah gətirir, taxta gətirir, dəmir gətirir, armatur gətirir, beton gətirir, bilmirsən, necə müdaxilə olunacaqsan?
Ona görə Xozan Həmzahlanın yəni bu məsələsi, yəni daha dəqiqdir ki, yəni insan deməli qorunmalıdır hökmən həmin İslamın pozan amilləri, əməlləri bilməlidir. Və necə ki şeyx burada dəlil də gətirir ki, İbrahim əleyhissalam hansı ki öz nəfsinə şirkdən qorxurdu. Yəni şirkə düşmədən qorxurdu. Baxmayaraq ki, İbrahim əleyhissalam hansı ki bütləri yəni sındırmışdı. Deməli, bütləri sındırmaq və yaxud da ki, onlardan üz döndərmək, insanları onun əksinə dəvət elətdirmək ki, yəni bütə getməyin, ona səcdə eləməyin, ibadət eləməyin. Hətta bu, o demək deyil ki, bu insan üçün nədir? Sabitçilikdir. Sabitçilik həmən insan üçün daimən şirkdən neynəməsidir? Qorunması, daimən şirkdən qorunmasıdır. Və necə ki, İbrahim əleyhissalam baxmayaraq bütləri sındırırdı və bu baxımdan Allah yolunda çox əziyyətlər görmüşdü, amma yenə də öz nəfsinə şirkdən əmin-aman deyildi. Şirkdən əmin-aman deyildi və Allah təala buyurmuş ki, وَجُمْرِ وَبَنِي أَنَّعْبُدَ الْأَسْلَامِ رَبْ اِنَّهُمْ عَدْلَنَا كَثِيرًا مِنَ النَّاسِ Buyurdu ki, ey Rəbbim, məni və zuriyyətimi övladlarımı, yəni bütlərdən qoru, hansı ki onlar insanların çox neyiniblər? Azdırıblar. İnsanların çoxunu azdırıblar. Necə ki, şeyx açıqlayır ki, İbrahim əleyhissalam, yəni şirkin çoxluğunu və şirkə fitnə olanların çoxunu görmüşdü və bu baxımdan da öz nəfsinə şirkə düşməkdən qorxmuşdu. Və insan bəşərdir və bəşərin də şirkə düşmək ehtimalı var. Və bu baxımdan insan öz nəfsini təzkiq eləməli deyil. İnsan öz nəfsini təzkiq eləməli deyil və daimən yəni şirkə düşməkdən qorxmalıdır. Çünki hansı insan ki şirkə düşməkdən və yaxud da ki azmaqdan özünü əmnaman hiss edirsə, yəni özünü əmnaman aparırsa, o insan kimlərdir? Münafiqlərdir. O münafiqlərdir ki, heç vaxta fitnəyə düşə bilmərəm, aza bilmərəm, mən ola bilmərəm. Necə bugünkündə, baxın görün qardaşlar, hansı toplum ki qiblə əhlini, ibadət əhlini, tohid əhlini təkfir eləyib, hansısa bir məsələdə müxalif olduqlarına görə onlara təkil yüz döndərlər, baxın onun aqibətinə. Meçidlər tərk olunur, zahir əməllər tərk olunur, cəmat tərk olunur, cəmat namazları tərk olunur və axırda görürsən ki, əlində siqar, maşında polunu xod musiqi, nə bilim nə, dildən nə yoxdur? Dindən əsalamətdir. Niyə görə? Çünki ən birincən o öz nəfsinə hamından üstün görürdü. Hamını azmış bilirdi. Elə zənn edir ki, bəli, hamısı azıb, haqq yolda kimdir? Elə bircə mənəm. Və necə ki, Peyğəmbər sən buyurduğu kimi, mən qal hələqə nəfə huva əhləkum. Əgər kim desə ki, insanlar həlak olub, o insanların kimidir? Ən birinci həlak olan özüdür. Heç vaxt kütləyə, camata, bunlar yazıqlar, bərbat gündədirlər, gör kimə itaat elə, gör neyin elər. Yəni kütlə haqqında bunu demək artıq sanki bütün kütlə səndə nədir? Aşağıdır. Mən onlardan üstünəm. Və nəticə itibarilə Allah subhanətə Allah, necə deyirlər, həmən hansı ki öz nəfsinə fitnədən əmin olan, mən azmaram, belə bu düz yoldur, necə ki, hətta bəzi qardaşlar o fikirdə olanlar dua edirlər ki, Allahım bizi bu yolda sabit, demir əhli sünnə yolunda. Deyir, bizi bu yolda. Elə bil ki, bu lövh-i məhvuza baxıb və orada görüb ki, bu getdi yol düppədirdir. Demir Allah bizi sələfin yolunda, yara bizi bu yolda sabit elə. Deyir, bizi elə bil ki, subhanallah qardaşlar, bu artıq nə uzbun nəfs, nə bu artıq qəlbdə nifaqlığın əlamətidir qardaşlar. Bu nifaqlığın əlamətidir ki, çünki o yazıq, oxumayıb sələfin sözün ki, Ömər radiyallahu anh, dəfələrlə cənnətlə müjdələnən, Əbubəkir dəfələrlə cənnətlə müjdələnən, Huzeyfə, Əli, Osman və digər Talha, Zübeyir nə qədər sahabilər dəfələrlə cənnətlə müjdələniblər. Özür də ki, evlərində bizimkilər kimi isti çayı türək yeyə yox. Cihadlarda xurma ilə cihad edən sahabələr. Onlar o ibadəti elədikləri halda, o cür mərtəbəyə layiq olduqlar dəfələrlə müjdələndiyi halda Peyğəmbər onlara nə xitab elədi? Dedi, axtafun nəli, axafu aleykum. Sizə ən qorxduğum şey nədir? Şirk. Dil hansı diriydi ya? Peyğəmbər sadəcə o sahabələri onu bir xitab kimə idi? Şeyx Fozan kitabı Tövbədə bu məsələ aslında deyir ki, baxın görün, o xitab kimə idi? Əbubəkir Ömərə. Əbubəkir Ömər və o kimi sahabələrə deyir Peyğəmbər sadəcə bildirdi ki, mən sizə nədə qorxuram? Şirkdən, kiçikdən. Deyir, nədə o kiçikdir? Yəni, ancaq bugünkülər
Elə bil ki, bunlara zamanət verilib, artıq cənnətin bunlara, nə bilim, behin veriblər, nə bilim, bunlara artıq müqablə yazıb, sən artıq oralıqsan. Nə? Vallahi, qardaşlar, ucubu nəfsdir. Məni bu yolda sabit elə, məni bu yolda öldür, canıma, hansı yolda? Əyaq üstə deyandığın yerdir, bilmirsən ki, ora haradır, bura haradır, gündə bir fitnə, bir fəsad çıxan yerdə. Amma desə ki, Allah bizi sələfin yolunda, sələfin vəhminin üzərində, sələfin əqidəsində, sələfin mənhəzində, bizi müasir sələf alimlərinin, sələf alimlərinin ittibələrinin yolunda sabit elə, o açıqaşər vəsiflərdir. Vəsiflərinə görə inşallah duası da mötəbər salə bilər. Amma yox, yəni bizi bu yolda, hansı yolda? Gör, ona görə onlar düzəlmirlər qardaşlar. Hansı yoldadır? Tələblərin qeybətini eləyir. Qardaşların danıda danışır. Özü o yolda sabitlik istəyir Allahdan. Bu adamın əsən düzəlmək niyyəti yoxdur. Düzəlmək istəmirsə, Allah təala onu düzəl yönlədə bilər qardaşlar. Təsəvvür elə, Allah təala deyir ki, bir-birinizin qeybətini eləyib, eləyib ətini yeməyin. Yəni, xoşuna gəlmir ki, ölü qardaşınızın ölü ətini yemək. Adi qardaşdır. Əgər gör, sən otur yerində, Şeyx Fovzan bu məsələdə çox xat eləyib, mən ona rədd yazacağım bu məsələdə. Və ya da Şeyx Albani bu məsələdə, əstəğfurullah, bəzi qardaşlar həmən cahillərin dediyi kimi, deyir, altını vurur məsələdə. Bax, qardaşlar, bunu sən bir-iki əhsiz bir sələfin yanında desən, sənin başlığı yerində kezə ruf da deməz. Allah üçün eləyir o əməli. Sən əsrin, yəni ən böyük günəşindən, ən böyük ulduzun, ən böyük işıq sasan alimlərdən birinə deyəcək ki, məsələ filan kəs belə edib. Kim? Sən üzündən düz Quran oxuya bilməyən insan. Ona görə qardaşlar, baxın görün, şəhv gözəl gətirib ki, baxmayaraq İbrahim əleyhissalam bütləri qırdığı halda və bu yolda qövmü ilə mübarizə elədiyi halda, qövmü ilə mübarizə elədiyi halda yenə də öz nəfsinə şirkə düşmədən inirdi, çəkinirdi qardaşlar. Bax, bu sələfin yolu budur. Yəni, haqqı istəyən, qəlbində təqqı olan kəsin yolu budur. Və şeyx qeyd edir ki, və kitabımızda olan mövzu da məhz bəs İslamdan çıxaran, yəni mövzudur ki, hansı ki bu mövzu barədə həm qədimdə, yəni keçmişdə, həm də bugünkü günümüzdə alimlər bu məsələyə böyük ehtimam göstərmişlər və ona böyük rəğbət bəsləmişlər və bu mövzuda, yəni müstəqil kitablar yazmışlar və o kitablarda həmən bu məsələləri, yəni mürtəd hökmündə, yəni aid eləmişlər. Yəni şeyx bildirmək istəyir ki, Abdullah İbrahim Allahın gətirdiyi bu məzəl heç də yeni mövzu deyil. Yəni Navaqudül Əşara biz keçən dəstə dedik ki, yəni bu o demək deyil cəmi on dənədir. Elə də elə deyil. Yəni, xatırlıysa qardaşlar, yəni Navaqdül Əşara deyəndə elə bilmir ki, dindən çıxan təkcələ bu onun əməlidir, yox. Sadəcə, o bizi əməllər bunlarda neynir? Şaxələnirlər. Tam ki, əgər burada Abdülvahab Rəhmalı tam gətirsə ki, kim Allahdan başqasına qurban kəsərsə, düzdür, yaxşı, bəs səcə eləyən, bəs ruku eləyən, bəs istəyən, bəs sığınan, bəs təvəkkül eləyən, bəs qorxan, saysan onun kubu eləyəcək. Aydın aydın deyil. Ona görə bu mövzu Abdülvahab Rəhmalının yazdığı yeni mövzu deyil. Bu mövzu Abdülvahab Rəhmalının yazdığı yeni mövzu deyil. Bu bizdən öncə də Abdülvahab Rəhmalından öncə də sələflərin öz kitablarında mürtədin hökmü bablarında yəni yerləşdirilib. Yaxşı, əgər bütün bunlar yeni deyilsə və təzə mövzu deyilsə, niyə görə biz həmən zahil insanlar məhz bu kitabları oxuyanda hazırlar? Cavab nədir qardaşlar? Öz fəhmlərinə görə. Yəni, alimin bir yerdə umumu gətirdiyini və digər yerdə təfsilatla gətirdiyin qanına bilmir, qavraya bilmir. Və mütləq hökmdə gətirildiyi halda mütləq hökmü çalışır fərdə neynəsin, tətbiq eləsin. Özə çox təəccüblü hallardan biri budur ki, bugün bəzi qardaşlar düzü xalis təkvisin mövqeyində olmasalar da belə, onlar deyilə ki, biz bu məsələ deyil orta mövqedəyik, yəni ortadayıq. Nədir orta mövqe onlarda? Ki, tutam ki, biz həmən kəslərə təkvisi demirik. Yəni kimlər ki, insanlar hüccəsi plansı təkvir edir, biz onlara təkvisi demirik. Eyni zamanda böyük alimlərin hansısa bir fərdlər haqqında danışdığı barədə biz alimlər deyəni demirik, alimlər deyəni demirik. Fərq adı ilə çəkilən haqqında ki, filankəs fitnəkardır, filankəs. Biz onu da demirik. Yəni, suruq özü bilər, Rəbbi bilər. Orta mövqe budur. Eyni zamanda biz də o Bəkirin camatı kimlə demirik ki, yəni, neynir eləsin, misal üçün, belə olmadı, elə olmadı. Amma həqiqətdə onların tutduları məhz yol, heç orta yol deyil. Orta yol nədir, qardaşlar?
təkfirlə ircənin ortasında olmaq. Yəni, hüccətsiz, filansız təkfir eləməkdən çəkinmək və eyni zamanda hüccət qalxandan sonra, şərtlər tamamlandıqdan sonra təkfir eləməkdən belə çəkinənlərdən orta mövqe deməkdir. Yəni, ircəli ilə nəyin ortasında? Təkfirin ortasında. Misal üçün, şəriətimizdə təkfir var, şəriətimizdə ircəli var, var. Kim deyə bilər yoxdur? Məncə, asi insan olanda hansı ircəlikdən gedir söhbət qardaşlar? Yəni, o ircəlik ki, hansı ki, bugünkü gündə Murciə məhzəbi məsələsində yox, rəcə bölməsində ircəlik, yəni rəcə baxımından. Yəni, bizim şəriətdə rəcə və qorxu var yoxsa yoxdur? Var. Əgər Xavariz və Mötəzilər qorxu bölməsini şiddətləndirdilər. Yəni, böyük günah sahibi, kafir və ya s. Və amma murciələrsə rəcə bölməsini inədilər, şiddətləndirdilər. Yəni, nə edirsən, et, əgər iman varsa artıq sənə heç bir günah inəməyəcək, zərb eləməyəcək. İkisi də haqdır, batildir. İkisi də batildir. Haq nədir, qardaşlar? Şeyx Fozan Həvzallah gətirir ki, haq yol onların ortasında olan yol. Haq o deməkdir. Haq yol hansıdır? Ortada olan yol. Nədir ortada olan yol? Yəni, insanlar əgər görəndə ki, ümidin üzüb Rəbbindən, yəni günahların uzbatından artıq tövbə eləməkdən məyus olub. Mən onsa tövbə eləsəm, mən bağışlanmayacam, mən bilirsən nələ eləmişəm. Var belə insanlar, qardaşlar? Var. Hansı bölmədən dəvət olunmalıdır ona? Rəcə bölməsindən. Bax, dediyimiz rəcəlik də bax budur. Yəni, biz onu artıq rəcə, yəni ona yönəltməliyik, ümidimiz üzmə Rəbbindən. Əgər Allah subhanahu taala şirk eləyənin, küfr eləyənin tövbəsini qəbul edirsə, sənin elədiyin asiləməyə qəbul eləməyəcək. Elə də elədir, qardaşlar. Əgər o bir tərəfdən görəndə ki, bir insan bütün günü fasiqliyə eləyir, bütün günü ibadətlər eləmir, heç bir şey yox, deyir, əlhəmdir, Allah mənim qəlbimdədir, mənə yetər. Hə, ona nə baxımdan dəvət eləyəcək? Ümidini artıracaq onun. Yox, nə edəcək? Qorxusunu artıracaq. Ona görə İbrahim Rəhili Riyadu Salihin şərhində ümidlə varacə hansı ilə dəvət olunmalıdır sualın verilənə şeyx bildirir ki, o ümid qorxu varacə dəvət olan insanın halına müvafiq olmalıdır. Əgər onda qorxu tərəfi yüksəlibsə, ümidsizliyə doğru gedirsə, ümidi nə etmək lazımdır? Ümidləndirmək lazımdır. Ümidin tərəfini qaldırmaq lazımdır. Yox, ümid tərəfi artılıbsa və asilin içində batıb yersə, o zaman nə etmək lazımdır? Qorxu ayələr hədisdə nə etməlidir? Ona xitab olunmalıdır ki, o tərəfdə yəni bərpa olunsun. Və Abdülvahab Rəhəmə Allahın gətirdiyi, deməli, bu Nawaqidül Aşara, yəni heç də müasir, yəni yeni kitab deyil. O bizdən əvvəlki Abdülvahab Rəhəmə Allahın öncəki, yəni alimlərdə də bu barədə, yəni mürtədin hökmü qismində olan, yəni kitablar, yəni yazmışlar. Və Şeyx Fozan Həvzallah qeyd edir ki, deməli, həmən o kitablardan yazılan kitablar barədə, deməli, alimlər, demək, insanı dindən çıxaran, yəni əməllə barədə danışmışlar və əməllərin hökum barədə danışmışlar və həmən əməlləri, yəni edən şəxsə barədə olan hökmlər barədə danışmışlar və bu baxımdan da hər bir bu əmələ düşən hər bir bu məsələyə düşənin hökum barədə bəyan eləmişlər və şeyx qeyd edir ki, çünki deyir, bu məsələlər dində olan 5 dənə, yəni zarurat olan, yəni məsələlərdir. Və qeyd edir ki, birinci, ümumiyyətlə bu 5 dənə zarur olan əməllər var ki, bunları qorumaq lazımdır. Və şeyx onların birincisini gətirir ki, onların birinci, yəni muhabbatu aləddin. Yəni 5 dənə dində zarur olan, yəni əməllər var ki, onların qorunması zarurdur. Birinci, insanın, yəni dinin və onun dininin, yəni qorunmasıdır. Və deməli, eyni zamanda bu dinin də qorunmasından ötürü də, dinin də qorunmasından ötürü də, məhz şəriətin qoyduqları hökmlərin təsbiqi nədir? Ləbud. Şəriətin qoyduğu hökmlərin, yəni tətbiqi ləbuddur. Bizə şeyx burada hədisdə gətirib ki, mən bəddələ dinə o faktulu. Kim dinin dəyisini eyniyi? Öldürün. Kim dini dəyişsə, neyini öldürün. Bu hədis umumidir. Kim dinin dəyişsə? Yəni, bu kimə aiddir? Yahudi
müsəlman olsa, yoxsa müsəlman Yahudi olsa. Amma əgər biz hədisin digər şərhlərindən təfsilatını bilməsək, hədis hər iki məsələyə xitab oluna bilər, ondan dalalət eləyir. Kim dini dəyişsin? Kim? Kim orada? Qeyd olunmu ki, müsəlman? Yox. Deməli, kim orada həm Yahudi, həm Nasrani, həm bütpərəz, həmsinə müsəlman nədir? Daxildir. Amma hədisin digər ləfslər və digər hədislər və bu hədisin şərhi ona dalət eləyir ki, bu məsələ İslama gələndən sonra dinini dəyişən, yəni müsəlmanlar, müsəlman olan şəxslərə aiddir. Eyni zamanda müəllif hədis gətirir ki, deməli, müsəlmanın qanı üç şeydən başqa halda haramdır. Birinci, nəfsə nəfs, yəni zinakar evli olan və dinindən çıxan, yəni cəmaat tərk edib dinindən yəni çıxan. Bu birincidir, yəni insanın dininin qorunması və dinin qorunması məsələsində əlbəttə ki, bu cür qayda hədis və ayələrin yəni tətbiqidir. İkinci, nəfsi, yəni nəfsin yəni qorunmasıdır və əlbəttə ki, şəriət. Yəni insanın nəfsinin yəni qorunması üçün əlbəttə ki ona yəni qisas, yəni hökm verib. Yəni qisas hökm verib. Necə Allah təala buyurur ki: "Ya eyyuhellezinin amanu kutiba aleykumul qisasu fil qatl." Ey iman gətirənlər, sizə bir ölü öldüyü zaman onun nə yazılıb? Yəni qisas. Yəni əgər bir kəsin bir qohumunu və ya da yaxını bir kimsə digər bir kəs öldürübsə, o insan ya ondan diyə tələb eləyə bilər, əgər diyə tələb eləmək istəmirsə nə etməlidir? Ondan qisas tələb eləməlidir. Ondan qisas tələb. Və qisas o demək deyil ki, qardaşlar, yəni öldürülənin yerinə başqa bir 10 nəfər versinlər. Qisas kimdən tələb olunur? Edən adamdan. Həmin qətil yerinə yetən adamdan. Və ey başqa ayda Allah təala buyurur ki: "Və lakum fil qisas hayatun ya ulul albab la lakum tattaqun." Deyir ey ayənin əvvəldəki xitaba müvafiq olaraq deyir sizə qisasda həyat var. Yəni yaşayış var, canlanmaq var, dirilmək var. Niyə görə ey yəni zəkə sahibləri, ey bəsirə sahibləri bilənlər bəlkə siz deyir Allahdan qorxasınız. Və şeyx burada gətirir ki, həqiqətdə bir insanın, hər hansı bir insanı qətlə yetirdiyinə görə və hətta şəriətin qoyduqları müəyyən hədləri aşdığına görə onun qətlə yetirməsi o demək deyil ki, həmən insanın haqqı, hüququ tapdalanır. Əslində, şəriətin qoyduqları qaydaların tətbiqi ümumiyyətlə insanların əmin, aman, salamat, yəni yaşamalarından yəni dolayıdır. Necə ki, şeyx qeyd edir ki, ola bilər ki, kimdənsə qisas almaq həmən cani üçün ölümlə nəticələnə bilər. Amma onun ölməsi o deməkdir ki, şəriət haqlarını eləyir, tapdalayır. Çünki o insan nəyin uzvatından ölümə məhkum oldu? Öz əməli ilə eləyir. Yəni, bir insanı qətlə yetirdiyinə görə. Amma onun yəni qətlə yetirilməsi, amma digər insanlar üçün bu fitnənin, fəsadın qarşısını alması nədir? Səbəbdir. Ona görə şeyx burada qeyd edir ki, baxın görün hansı dövlətdə də ki, şəriətin qoyduqları hökmlər tətbiq olunursa, həmin dövlətdə baş verən cinayətlər o bir dövlətlərdə nədir? Azdır. Bir vaxt tutam ki, misal üçün bir insan getdi, bir nəfərin evini oğurladı və o vəkil tutdu, onu elədi, bunu elədi. Tutam ki, 6 ay verdilər və ya da 1 il verdilər. Düzəldi o insan. Üzərinə çıxacaq, biraz ondan böyük çıxacaq, ondan, yəni ömrü boyu hökumət eləyəcək, 10-15 dənə cinayətkarın dalında İslam bir şey oynayacaq. O eləyəcək, tutacaq, sonra vəkil, sonra yalvaracaq ona, bəli, haqqı var, beynəlxalq hüquqları var, nə bilim, filan şey var və bu cür əməllərlə də dövlət nə olmur qardaşlar? İslah olmur. Çünki əgər insanları yaradan Allah subhanahu taala da xaliqləri Allah subhanahu taala da və Allah subhanahu taala da insanlara hansı qanunun daha yararlı, daha mühüm faydalı olduğunu bilən də Allah subhanahu taaladır. Və üçüncü dinin qoruması zəruri olan məsələ aqıldır. Yəni insanın, yəni əqlidir. Və bu baxımdan Allah subhanahu taala yəni insanları digər məxluqatların üzərindən üzərində onların yəni ağıllarına və onların qavramaqlarına görə yəni onları seçib. Yəni çünki onlar yaxşını, pisi, zərəri, xeyri bilirlər və küfr imanı ayıra bilirlər. Küfr imanı ayıra bilirlər. Allah Subhanahu taala Quranda buyurur ki: "Laqad xalaqnal insane fi ahsani taqvim." Biz deyib insanı ən gözəl biçimdə, ən gözəl vəsifdə, yəni xalq elədik.
Eyni zaman Şeyh Fovzan Həvzala qeyd edir ki, əgər deyir, Allah Subhanahu taala insanı digər məxluqlardan ağlına, şuuruna görə seçibsə və bu baxımdan onun daiman ağlının, şuurunun özündə olmasından ötəri Allah Subhanahu taala onu belə deyək, içkidən, ondan sonra meyxoş edici şeylərdən nə edir? Çəkindirir. Çünki onlar insanın əqlini nə edirlər? Pozurlar. Ona görə bax, bir insan əgər ayıq başında gözəl danışır, gözəl bəlkə də alimdir, bəlkə də professordur, amma içəndən sonra deyir, buna baxın, meymuna oxşayır. Niyə görə deyirlər? Çünki o meymun səviyyəsində əməllər eləyir. Hətta meymun eləmədiklər əməllər eləyir. Başa düşürüz, qardaşlar. Ona görə şəriət əgər deyəndə ki, insan əqlin qorunması, yəni ağlın körlənməsinə hansı əməllər aparırsa, hansı haramlar onun ağlını aparırsa şəriət nə edir? Onu qadağan edir. Ona görə baxın, görün, şəriətdə narkotik qadı var, geroin var, nə bilim, nəşə var, bunlar yoxdur. Eyni zamanda likör, şampan, ağdam, çaxırı, nə bilim, nə deyirlər, o armud ağzı, armuddan əmələrdən, bunlar heç bir yoxdur. Şəriətdə bir dənə az var, qardaşlar, meyxoş edir. Yəni, nə ağlı meyxoş eləyirsə, nə istər orada şampan olsun, istər nə bilim, ağdam olsun, istər nə bilim, orada geroin olsun, istər nə bilim, narkotik olsun və yaxud da ki, nə istəyirsən, nə istəyirsən, nə bunlara aiddirsə, insanın ağıl təbəqəsini aparırsa, şəriət onu mütləqə nə edir? Ona görə Peygəmbərimiz hədisdə buyurur ki, mə əskərə kəsir və qalilu haram. Bir şey nəyinsə çoxu haram eləyirsə, insanı meyxoş eləyirsə, onun azı nədir? Haramdır. Misal üçün, heç kim gəlməz ki, 5 gram araq içsən, sən piyano olasan. Var elə bir şey. Yox. Amma onun çoxu meyxoş eləyir, eləyir. Deməli, azı da nədir? Azı haramdır. Aydın mı, qardaşlar? Ona görə bəzi qardaşlar deyəndə ki, bu şikolatların içində kaynaq zəd var, bir damcı şeydir də. Yox, bir damcı ilə, çoxluğu ilə deyil. Onun çoxluğu insanı meyxoş eləyir, deməli, onun bir dənə şikolatı da nədir? O da haramdır. Sonra dördüncü, dindən qorunması vacib olan, yəni zərrət, yəni hifzül əmval, yəni insanların malının qorunmasıdır. Deməli, şeyx qeyd edir ki, çünki insanların öz yaşayışlarının, öz deməli, həyatlarını, yəni məsləhət babından, yəni yaşamalarına dolayı hökm insanlara mal ləbuddur. Yəni, əgər bir insan maşını varsa, maşınla iş görür, heyvanı varsa, ticarəti varsa, evi eşiyi varsa, əşi biçini varsa, bütün bunlar hamısı insanların yaşayışı neynəmədən ötəridir? İslah, yəni normallaşmadan ötəridir. Yəni, təsəvvürən ki, bir kənddə, bütün zamanda hamısı qoyun saxlayır. Hə, bunlara xeyirdir, xeyirdir. Xeyirdir. Niyə görə? Arpa kimə gedir? Buğda kimə əkəcək? Kartof, soğan, nə bilim, yağ, nə bilim burada şeylər var. Ona görə bax gör, elə bir şey yox ki, bir şeydə hamı senin şeylə məşğul olsun. Hamı nə ilə məşğuldur? Ayrı-ayrı şeylədir. Yəni, biri zavodda nəyə istehsal eləyir, birisi nəyi alıb gətirir, birisi nəyi burada yetişdirir və yaxud və s. Və nəsə itibarilə onlar özlərində olan, hərənin o özünün malı salir. Öz malları, biri tam ki, bir şey verir, obisini alır, obisini verir, obisini alır və bu vaxt öz həyatı ehtiyaclarını eynirlər, həyatı ehtiyaclarını ödəyirlər. Və bu baxımdan malın qorunması barədə Allah təala Quran-ı Kərimdə buyurur ki: "Və lə tutusufəhə əmvaləkum ləzi cəaləllahu ləkum qiyamə." Deyir, səfehlərə malınızı verməyin ki, hansı ki Allah Subhanahu taala sizi onların üzərinə eləyib, yəni qeyyum eləyib, yəni onların üzərinə nəzarətçilər eləyib. Və eyni zamanda bəzi ali təfsirçilər deyirlər ki, burada bunlar qadınlar da bura daxildir. Çünki qadınların, bəzi qadınların pulun ona verilməsi, pulun elə bir şey, belə anasını ağlatmaq üçün bir şeydir. Yəni, bugün səhər versən, görsən, axşama heç nə yoxdur və heç nə dağılmayıb. Ona görə bəzi alimə deyir ki, elə qadın sinifi var ki, onlar hətta belə məzunlar ki, bu səfihlik qismine aiddir. Yəni, kimlər ki, pulun xərclənməsinin, yəni mənfəət cəhətdən, yəni idarə edə bilmirlərsə, onlar bu səfihlərdən salir. Və Allah təala buyurur ki, öz mal dövlətini həmən səfihlərə vermir. Hansı ki, Allah təala sizi onların üzərinə qayıb, yəni böyük eləyib. İstər uşaq olsun, istər böyük olsun, istər yəni
qadın olsun. Çünki kişilər də qadınların üzərində nədirlər? Qavvamdırlar. Kişilər qadınların üzərində qavvamdırlar. Eyni zamanda şəriət insanların malının qorunması üçün də onların malını qəsb eləyən, oğurluq eləyən və ya da şey zərər verənlərə şəriət onlara hədd tətbiq edib. Necə Allah təala buyurur ki: "Vassariq vassariq qadın faqtav aydihuma cəzən min Allah kəsəbə nəkalən min Allah və Allah əzizun həkim." Necə Allah təala buyurur ki: "Oğurluq edən qadın və kişinin, yəni əllərini, yəni kəsin və bu da Allah Subhanahu onların elədikləri, qazandıqları rüzbatından onlara, yəni verilən cəza həqiqətən də Allah Subhanahu əzizün həkim. Yəni baxın görün deyir əzizən həkimə, yəni əzizün həkim. Yəni insanların həmən elədikləri cinayətin müqabilində onların əlinin kəsilməsi qardaşlar, heç o demək deyil ki, İslamda nə var? Qəddarlıq. Bu qəddarlıq deyil. Əksinə, əgər bir insanın, yəni bu baxımdan elədikləri cinayətin müqabilində, əgər şəriətin qoyduğu hədd tətbiq olunarsa və digər oğurluq edən insanlar bundan çəkinərlər, çəkinməzlər. Deməli, bir insanın əlinin getməsi insanların malının qorumasına gətirib çıxarır, çıxarmır. Çıxarır. İnsanların malının qorumasına, yəni gətirib çıxarır və baxımdan da bu da şəriətin yəni qoyduğu yəni həddir. Ona görə şeyx qeyd edir ki, baxarsan görəsən ki, hansı dövlətlərdə ki, Allah Subhanahu taala hüdudları yəni tətbiq olunur, o dövlət həm yaşayış etibarilə, həm cinayət etibarilə görəsən ki, həm namusları, həm malları əmn amanlıq içərisindədir. Amma hansı dövlətə ki, bu hüdudlar yoxdur, əksinə cinayət edənin, yəni ona qarşı olunan, deməli ona qarşı eləcək cəzanın müqabilində onlarla təşkilat onun dalında diyanırsa, necə bir-iki il əvvəl mən hallı qalların gedir, hansısa dövlətdə idi, bir dənə insan bir 50-60 əvvəli vurdu, öldürdü. Norveçsə. Adın nə qoydular? Ruhu xəstədir, psixologiyası pozulub, onu belə sinəmi olmaz, haqqı var və ölən insanlar və onların litrlərinə axan qanları ara getdi. Yəni, bütün bunlar hamısı qardaşlar, şəriətin qoyduğu, yəni qanun tətbiq olunmaması müqabilində həlbəttə ki, arxasında nələr olur? Fəsadlar daha da neyini? Daha da artırır. Və beşinci isə şəriətin qoyduğu, yəni zaruri hökmlər, yəni onların qorunması vacib olan əməllər, deməli nəsəblərin və namusların qorunması, nəsəblərin və namusların qorunması. Və bu baxımdan da deyir şəriət, yəni bunun qarşısını almaqdan ötürü, bunu qorumadan ötürü, deməli zinanı haram eləmiş və zinanı edənə qarşına tətbiq eləmişdir. Hədd tətbiq eləmişdir. Yəni evli olmayanlar 100 qamçı, amma evli olanlar isə yəni ölənə qədər daşqalı edilib, yəni öldürürlər. Və bunun da şəriət bunun da tətbiq olunması ilə insanlar Şeyx Fozan dediyi kimi nəsəblərinin qorunmasıdır. Çünki zina eləyən insan, Şeyx qeyd elədiyi kimi bilmir onun qarında olan uşaq hansı kişidəndir. Və nəticə var ya, nəsəb qarışır, qarışmır. Qarışır. Nəticə isbali nəsəb, yəni qarışır. Və bu baxımdan da şəriət, yəni bunun qarşısını almadan ötərməz cinakarlara, yəni zina edənlərə qarşı yəni qoyduğu həddin tətbiqi məhz insanların, necə deyərlər, nəsəblərin qorunması üçündür. Və eyni zamanda da insanların yəni namuslarını qorumaqdır və yaxud onları atılan ləkələrin qarşısını almadan ötərməz şəriət həmən insanlara atılan böhtançıları, yəni yenə şəriətin qoyduğu həddlərinə cəzalandırır. Misal üçün, kimsə bir namuslu qadının zinada ittiham edilsə və ya da ki, Lut qövmündən olduğunu iddia edilsə və bu baxımdan ondan dəlil tələb olunur. Əgər ondan dəlil yoxsa, həmən insanın, yəni dəlil də neçə dən şahiddir? 4. Özü də ki, şahiddər qardaşlar, mən gördüm ona evlərə girdilər. 4 nəfər gördüm ki, 4 nəfər desin ki, biz gördük bu qadın bu kişinin evə girdi. Zinaya dalət eləyir. Gördüm bunlar evdən çıxdılar, dəlat eləyir. Gördüm bunlar nə bilim qucaqlaşmırlar, zinə dəlat eləyir. Gördüm bunlar çılpaqlar, zinə dəlat eləyir. Yox, heç buna dəlat eləmir. Şəriətin qoyduğu zinə dəlat eləyən hökm 4 nəfər zinanın baş verdiyi anı görməlidirlər. Hətta bəzi fəqirlər deyir ki, kişinin övrətinin, qadının övrətinin daxil olduğunu görmür. Zina bu deməkdir. Amma o otaqda çılpaq idilər, bayırda hoppam şurada, hoppam şurada, o zinə dəlat eləmir. O zinə deyil. Amma eyni zamanda və ya da ki, yox, mən ora kamera qoymuşum, neynəmişim. Şəriətdə bu şeylər hüccət salir, salmır.
Bir çox fəqirlərin rəyinə görə bunlar hüccət sayılmır. Səs yazıları və yaxud da ki, video görüntülər bunlar yəni hüccət sayılmır. Hətta tutam ki, qardaşlar, 4 nəfər zinanı açıq-aşkar görüblər. Açıq-aşkar görüblər və ikisi də, yəni qadın və kişi, hər ikisinə şahidlik eləsələr, 4 nəfər, şey, bəli, bu qadın var bir kişi. Bunlar boyunlarını açsa da belə, hər təsbiq olunur, olunmur. Olunur. Çünki 4 dənə şahid var. Amma heç kim olmaz, heç kim görməsə. İkisindən biri etiraf edəcək. Tam ki, bir kişi gəldi ki, mən falan qadını izlə eləmişəm. Həmən qadını çağırırlar. Evlidir və yaxud da subay dəxil yoxdur. O deyir, xeyr, bu yalan deyir. O zaman hükmə tətbiq olunur kişiyə, etiraf eləyənə. Amma qadın desə ki, yox, mən eləməmişəm, qadın tətbiq olunur, hükmə tətbiq olunur. Bax, şəriət budur, qardaşlar. Bax, şəriətin adilliyi budur ki, bir insan əgər etiraf eləmirsə, onun həddi olmur, tətbiq olunmur. Eyni zamanda Peyğəmbərin bir hədisdə buyurur ki, insanların boyunun həddi bazarınız qədər neyin? Uzaqlaşdırın. Fədravu, yəni bazarın qədər uzaqlaşdırın. Bir sahabə gəlir və deyir, ya Rasul, mən izin elədim. Mən sizə üzün göndərir. Deyir, ya Rasul, mən izin elədim. Deyir, bəlkə içmişdin, bəlkə ağlın özündə deyildi. Deyir, yox, Rasul, ağlım özümdə, eləmişəm. Fəniz zaman deyir ki, bəlkə öpmüşsən, qızaqlamışsan. Deyir, yox, Rasul, özü eləmişəm. Deyir, ya Rasul, bəlkə, bəlkə, deyir, ya Rasulullah. Fəniz zaman deyir ki, artıq nədir? Olanı deyir. Deyir, artıq deyir, kişi növbət qadın övrətinə inəyib, daxil olub. Artıq fəniz zaman bunu yəqinləşdirəndən sonra neynədir? Deyir, onu hər tətbiq eləyir. Və alimlər bu hədisin şərhində qeyd edirlər ki, İmam Şovqan da Neyl Axtarda bunu gözəl gətirir və digər fiqh alimləri də gətiriblər ki, yəni bu hədis ona dalalət edir ki, yəni insandan maksimum dərəcədə hədd nə olmalıdır? Uzaqlaşdırmaq lazımdır. Əgər insan birinci dəfədən tutan ki, gəlsə bir desə ki, ey hakim, mən dünən izin eləmişdim, hakim sizə şey, içkili zat döyüldün, araşdırır. Sən hə, içkili, mən yox, yalan deyirəm. Onda yalan deməyə görə qamçı vuracaqlar. Yoxsa ki, bunu neynirlər? Tərk eləyirlər. Və yaxud da ki, desən sonra boyundan döndəsə neynirlər? Yəni, tətbiq eləmirlər. Amma yox, desə və boyunu alsa, amma həddi, vurulan vaxtı, artıq görəcək ki, bunu artıq cəza tətbiq eləyirlər. O vaxtı artıq üz döndərsə, deyək, yox, mən yalan demişəm, indiyə kimi Allahmışam isə, bu vaxtda artıq fəqirlərin çoxunu rəyinə görə ona hədd tətbiq olunur. Çünki sahabədən biri zina baxımından, yəni daşqalaq olunan da deyir, onu deməli bağlamışlar bəqinin ağızlarının birinə, o vaxtı bəqi yəni, tam belə qəbirstanlıq deyil, elə yer kimi idi. Və onu orada daşqalaq edir, o deyir, bədən ağırlarından, yəni oradan qaçır. Dözə bilmir, hətta deyir, Mədnənin küçələrində belə görüb neynirlər, daşqalaq edirlər. Və bu hədis Peyğəmbərə çatanda, Peyğəmbərə dedi ki, əgər onu tərk eləsəydiniz, dedi, lov taraktumu əgər tərk eləsəydiniz, yəni artıq bir insan ağrılara dözə bilmədiyindən, yəni o cəza təsbi olan yerdən qaçdığına görə və dalınca qaçırlar. Hətta bəzi sahabilər deyir ki, hətta körpə uşaqlar nə gəldi, əllərini atırlar. Çünki onun hökmü nədir, qardaşlar? Hökmü ölümdür. Və sonra onu tuturlar və tutub deyirlər, daşqalaq edirlər və Fəhəmsan deyir ki, əgər onu tərk eləsəydiniz. Və həqiqətdə, qardaşlar, şəriətin, baxın, görün, deməli, insanların haqlarının, deməli, dinlərinin, ağıllarının, nəsəblərinin, mallarının, nəfslərinin, namusların qorunmasının ötəri məhz şəriətin bütün əhkamları da məhz bundan yəni ötürüdür. Və şeyx qeyd edir ki, bütün yəni bu zəruri olan 5 dənə zəruri olan məsələlər deməli Allah Subhanahu Taala'nın yəni əmridir ki, Allah Subhanahu Taala bunların qorunmasının üzərində məhz deməli onlara uqubətlər tətbiq edib. Yəni, hər bir əmələ, yəni insanın canını almağa görə, malını qəsb eləməyə görə, namusuna toxunduğuna görə, nəsəbinə toxunduğuna görə, ağlının xarab olduğuna görə, bütün bunlara görə şəriət eləyib, hədd tətbiq eləyib. Və şeyx qeyd edir ki, və bütün bunların ən birincisi, dinin nə idi ən birinci məsələmiz? 5 dinə zarur olan məsələ, dinin qorunması. Və deyir, bunların ən birincisi deyir məhz, yəni dinin qorunmasıdır.
Eyni zamanda da şeyh əslində bu məsələdən danışmaq istəyirdi. Sadəcə şeyhin üslubudur ki, əgər ehtiyac varsa bütün məsələlər neyləyir? Yanaşılıyor. Bu da həqiqi mənada müasir günümüzdə Şeyx Hüseyminlə Şeyx Fovzanın yəni üslublarıdır ki, yəni onlar şərhlərə yəni xırda təhliqlər eləmirlər. Çünki bəzi şəxslər var ki, bəzi məsələlərə yüngül təhliq eləyib keçirlər, amma şeyx baxın görün, yəni aid olmayan bir məsələdə, yəni dinin qorunması barədə məhz o dinin qorunması 5 dənə zərri olan hökmlərdə idi, onu açıqladı və sonra isə bildirir ki, onlar ən birinci dinin qorunmasıdır. Və dinin qorunmasının ötəri də məhz şəriət dini pozan amillərdən yanı danışır. Və bu baxımdan da Navahudul İslam də hansı məsələlərə qayıdır? Dinin qorunması məsələlərinə. Yəni sən o dindən, dindən çıxan amilləri bilməsən, sən ondan qoruna bilərsən? Cavab, yəni xeyr. Və şeyx buyurur ki, və bu məsələ şəriətdə riddə məsələsi sayılır. Riddə məsələsi sayılır. Və riddə sözün də mənası qayıdış deməkdir, dönmək, yəni deməkdir. Hansı ki, insan dinindən, sözlə, əməllə və yaxud da etiqad və yaxud da şəklə dönməsi. Yəni, Şeyx Fovzan Həbizahullah yəni riddənin əhkamlarını, yəni 4 dənə məsələnin üzərinə yönəldir. Hansı ki, onlar insan dillə, sözlə dönə bilər, insan etiqadla dönə bilər və insan feylə dönə bilər və insan şəklə dönə bilər. Və şəx qeydir ki, və bu 4 dənə məsələ dinin usul məsələsi. Yəni, dinin riddə məsələsində usul qismi sayılır. Yəni, şeyxə görə bu 4 dənə məsələ riddənin usullarıdır. Yəni, riddənin kökləri, riddənin qaydalarıdır. Hansı ki, bu məsələlər baxımdan insan dindən çıxa bilər. Amma şeyx deyir ki, dillə dönmək riddəsi, din, misal üçün insan dili ilə ikrah olunmadan şirk və ya da küfür sözlər işlədir. İkrah olunmadan. Yəni, heç bir şey təzyiq olunmadan. Yəni, ağlı başındadır, düşüncəsi özündədir və Allahın Rasulunu Peyğəmbəri dini söyür. Şeyx deyir ki, bu birinci dillə olan, yəni küfürdür, bir fərqi yoxdur. Orada ciddi eləsin, orada lağlağı ilə zarafatla eləsin, fərqi yoxdur. Bu üç, hansı səbəbdən eləsin, istəyir ciddi desin, istəyir lağlağı ilə, istəyir ilə, istəyir gülmək üçün desin, məzə üçün desin, bunlar hamısı nədir? Hamısı deyir salih, hamısı riddə düşür. Və deyir şeyx deyir ki, əgər deyir insan, əgər dili ilə bilərəkdən, yəni dindən çıxaran küfür və ya da şirk kəlmələr işlədərsə və ikrah olunmadan ixtiyari halda və deyir, bu insan artıq yəni küfrə düşür. Necə ki, Allah təala Quranda buyurdu ki, "Və ləqad qalu kəlimətəl küfri və kəfəru bədə imanin." Yəni artıq onlar iman gətirdikdən sonra küfür sözü işlətdikdən sonra dindən nə edirlər? Dindən mürtəd olurlar, dindən çıxmış saydılar. Və hansı ki bunları deməli Allah Taala kimin haqqında bildirmişdi? Onlar Peyğəmbər sallallahu əleyhi və səlləmin sahabələrlə Tabuk döyüşünə getmək ərəfəsində olan, yəni məsələ idi. Düzdür, bəziləri deyir ki, bunlar yəni münafıqlərdən idi. Hansı ki onlar nə demiş? Onlar demişlər ki, "Mə ra'aynə mislə qurra'inə həvlə əkzəb əlsünən və ərğəb butunən və əcbənə əndəllikə yə'nuna Rasulullah sallallahu əleyhi və səlləm." Yəni deyir onda nə deyir? Onlar deyirlər ki, baxın görək, baxın görək. Yəni biz bizim bu hafizlər kimi, yəni Quran oxuyanlar kimi, yəni qurralar kimi, biz də onlar kimi dilində yalan olan və bətinlərini, yəni qarınlarını güdən və eyni zamanda da düşmənlə qarşılaşanda onlar kimi qorxağın görmədik. Və deyir ki, rəvayət eləyən qeyd edir ki, bunlar bunu ilə Peyğəmbərsən onun sahabələrinə inirlər. Yəni din niyyətlərində onlar idi. Baxın görün, orada demək olmaz o Qurana istehza elədi və yaxud da ki peyğəmbərə istehza elədi. Kim istehza elədi? Sahabələrə, hafizlərə. Ona görə qardaşlar, düz bir çox rivayətlərdə, yəni hətta münafıqların çoxunun yəni hafiz olduqlarından da rivayət var. Ancaq bunlar nifaq və yaxud da riya məsələsi və yaxud nə məsələ? Bunlar qəlbi olan məsələ qardaşlar. Yəni, heç kim deməsin ki, tam ki, bir insan gözəl Quran oxuyursa və yaxud da yayırsa, deməsin ki, bu riya eləyir, bu münafiqdir və yaxud və s. Çünki riyadır, nifaqdır. Bunlar hansı əməllərdir, qardaşlar? Qəlb əməllərdir. Və ona görə bugün əgər o nifaq məsələləri, qardaşlar, vəhnən bilinir, yoxsa insanın üzünə baxan kim bilinir? Vəhnən.
Ömer Radiyallahu anh xəlifəli dövründə bildirdi ki, yəni artıq Peyğəmbər Sam dövründə vəhv var idi və biz də insanların yaxşı və pis olduğu nə ilə bilirdik? Vəhlə. Və deyir, artıq deyir, vəhv yoxdur. Deməli, vəhlə bilinməyəcək. Və qaldı nə qaldı? İnsanların zahiri əməlləri ilə. Bizə yaxşı olan yaxşı, pis olan nə edəcəyik? Pis olacaq. Əgər kimcə zahirən Allah Əkbər deyir, bizim meclisə gəlir, namaz qılır, çinə toqda o namaz qılırsa, biz ona deyə bilərmi ki, bu insan münafiqdir? Yox, qardaşlar. O insan qorxaq ola bilər. Qorxudan kimisə sata bilər. Nə bilim, nə seyirə bilər. Amma bu insan münafiqdir demək, qardaşlar, nədir? Bu olmaz. Çünki nifaq, qardaşlar, qəlbdə olan əməl də bilən də kimdir? Yalnız və yalnız Allah s.ə.q. bilir. Bəli, biz deyə bilərik ki, filan kəsə münafiqin alamətləri var. Çünki hədislərdə gəlib, gəlməyib. Gəlib. Münafiqin alamətləri 4-dür. Deyə bilər, filan kəsə münafiqin alamətləri var. Və ya da bir insanda əməllərin 4-ü cəm olunsa, deyə bilər ki, bunda bütün münafiqlərin əməlləri nədir? Xalis cəm olub. Amma yenə o bütün bu 4 dənə əməlin cəm olunması etiqadın nifaqdır, yoxsa əməli nifaqdır? Əməli. Çünki etiqad məsələ, qardaşlar, haradadır? Qəlbdədir. Və qəlbəli mən kimdir? Allah Subhanahu Taala'dır. Yəni, bu barədə şeyx biraz uzun danışacaq. Yəni, ona görə burada kifayətlənək. Çünki gələn dəstə ilə məhz sözlə olan küfürdən Allahın izni ilə yəni davam eləyərik. Və Allah sənə bizə işi faydalar eləsin. Və düzün Allah bilir və sallı Muhammedin və aləli və sahbi əcməin.